Herkesi. Təhsil bizim yaralı nöqtəmizdir. Təhsil. Əgər təhsil yoxdursa, təhsil uçurumun kənarındadırsa, demək insanlar da uçuruma gedir. İnsanlar da uçuruma gedir. Elm yoxdursa, bir ölkənin, bir xalqın elmi yoxdursa, təhsili yoxdursa, onların aqibəti necə ola bilər? Hansı inkişafdan danışa bilər? Heç nə. Belədir. Ona görə səmimi etiraf edək ki, bizim təhsilimizdə çox gerilik var. Təhsilimizdə nələr baş vermir? Şəffaf işləmir məktəblər. Şəffaf işləmirlər. Elə məktəbdə çalışanlar da hər şeyi pulun üzərində qurublar. Pul. Pul lazımdır. Pul insanları müşahidə edir. Amma o demək deyil ki, biz təhsilimizi, elmimizi pula qurban verək. Bəzən digər peşə sahiblərindən əxlaqsızlıq, tərbiyəsizlik görəndə düşünürük ki, sürücüdür, həkimdir, müğənnidir, edə bilər. Amma hansısa bir təhsil ocağında, bir məktəbdə, bir məktəbin direktoru, rəhbəri bunu edəndə qəbul edilməzdir. Əgər dövlət, nazirlik səni bir məktəbə rəhbər təyin edibsə, orada bir çox minlərlə şərtlər var. O şərtlərə məktəbin rəhbərliyi, direktor, sən rəayət etməlisən. İmişli rayonu Sarxanlı kənd Novruzov adına bir nömrəli tam orta məktəbin direktoru Elşən Baxşəliyev rəhbərlik etdiyi məktəbdə şagirdə qarşı seksual qısnama və təhdiddə ittiham olunur. Məktəbin direktoru. Təbii ki, bu məktəbin direktorunu işdən uzaqlaşdırıblar. Öz ərzəsi ilə güvədiyib səhətində problem var. Həmən də hansısa bir xoşa gəlməyən bir iş görən kimi, hadisə baş verən kimi bunların səhhətində problem yaranır. Amma hadisə hadisədir. Bunun üstündən 10 ildə keçsə, bu hadisə baş verir. Niyə baş verir? Global.net Qafqaz Info'ya istinadən xəbər verir ki, bu barədə Meydan TV-yə şagirdlərdən birinin babası məlumat verib. Direktorun həmin məktəbdəki müəllimlərdən birinin nəvəsindən seksual xarakterli fotolar istədiyi, ona öldürəcəyi ilə hədə qorxu gəldiyi iddia edilir. Məktəbin direktorları, rəhbərləri sizcə bu qəbul ediləndirmi? Sizi ora təyin ediblər ki, siz az yaşlı qızlara, şagirdlərə, məktəblərə nəsə təklif edəsiniz? Bunun aqibəti təbii ki, pis olacaq. Məlumata görə direktorla bağlı hüquq mühafizə orqanlarına müraciət olunub. Kənd sakinləri belə bir şəxsin növbəti dərs ilindən məktəbdə rəhbərlik etməsini istəmirlər. Problemlə bağlı Elm və Təhsil Nazirliyinə müraciət etdik. Məlum oldu ki, yəni saytlar artıq müraciət edib Elm və Təhsil Nazirliyinə və məlum oldu ki, direktor artıq tutduğu vəzifədən azad olunub. Maraqlıdır direktor səhhəti ilə bağlı ərzə ilə maraqlıdır da, yəni direktor yenə də dediyim kimi səhhəti ilə bağlı ərzədə göstərir ki, mən işdən çıxmaq istəyirəm, kənarlaşmaq istəyirəm, səhhətimdə problem var və nazirlik də onun üzərinə dərkənar qoyub ki, bəli, bu adamın səhhətində problem var, işdən uzaqlaşdırılıb, bəli, ərzə alıblar Baxşəliyev, Elşən Baxşəli oğlundan və ərziyə baxılıb 8 sentyabr 2023-cü il tarixində işinə xitam verilib. Təbii ki, o işdən uzaqlaşdırıla bilər, amma etdiyi xətalar, səhvlər, günahlar və onun az yaşlıya etdiyi təkliflər, təklif bir cinayət. Mən deyərdim, elə cinayət xarakterlidir. Tərkiblidir. Təbii ki, araşdırmalar gedir.
O qanunsuz əməllər törətməkdə, rüşvət almaqda, müəllim adına yaraşmayan hərəkətlər etməkdə ittiham olunur. Məktəbin direktorları, buyurun, bax bu Elşən Baxşəliyev. Elşən Baxşəli oğlu. Bəli, Baxşəliyev Elşən Baxşəli oğlu. 15 ildə keçsə, bir günah var. O direktor onu çiyinlərində gəzdirəcək. İnşallah, inşallah düşünürəm ki, araşdırmaların nəticəsi yaxşı olacaq. Bu sabit keçmiş direktor öz cəzasını alacaq. Məndən bu qədər. Sarı səhifə bağlı.